Qonşu Gürcüstanda güclü yağışlar bu dəfə Kaxeti bölgəsinin Tuşeti bələdiyyəsində ciddi fəsadlar törədib. Belə ki, bölgənin müxtəlif yerlərində ötən gündən etibarən yağan leysan yağışlar çayları məcrasından çıxarıb torpaq sürüşmələrinə səbəb olub. Nəticədə Pşaveli, Abano, Omalı yolu nəqliyyatın hərəkəti üçün yararsız vəziyyətə düşüb. Ətraf ərazilərdə olan vətəndaşlar, eləcə də bölgədəki turistlər Gürcüstan Daxili İşlər Nazirliyinin Fövqəladə Halların İdarə Olunması Xidmətinin əməkdaşları tərəfindən sərhəd polis helikopterləri ilə bölgədən təxliyə olunublar. Təbii fəlakət bölgəsində qalan vətəndaşların və turistlərin təxliyəsi üçün xüsusi əməliyyat tədbiri keçirilib. Əməkdaşlarımız səhər saatlarından etibarən 2 helikopterlə bölgədən ümumilikdə 50 nəfərin təxliyəsini müvəffəqiyyətlə həyata keçirərək onları təhlükəsiz əraziyə gətiriblər. Tuşetinin müxtəlif yerlərində vətəndaşlar, eləcə də turistlər təbii fəlakətin qeydə alındığı ərazilərdə qalmışdılar. Bugün əlaqədar qurumlar onların təxliyəsini yüksək səviyyədə həyata keçirdi. Biz də onları Tel-Aviv aeroportunda qarşılayaraq mikroavtobuslarla yola saldıq. Təxliyə prosesi çox sürətli oldu və bu məni sevindirdi. Geri qayıtdığımıza çox şadam. Çünki yaşadıqlarımız qorxulu idi. Qeyd edək ki, təbii fəlakət ətraf kəndlərdəki evlərə də ciddi ziyan vurub. Əkin sahələri tamamilə su altında qalıb.